dayı şehidin puluyla 3000 manata yaxın belə bir əziyyət çəkib, bir dükan düzəltdirib, aparıb qoyub Bərdənin mal bazarında bir qıraqdan Tarılaq evin işçiləri dayının dükanını götürüb sürüyə sürüyə çıxardıb tutulublar kənara. Bu dükanda sürüyəndə dəmir istəsəməz yiyib, külək olub Bərdədə güclü, həmin küləyin nəticəsində də dükan yararsız bir hala düşmüşdür. Bərdə rayon sakini Ədalət Rəhimli bildirir ki, onun oğlu Elcan Rəhimli 44 günlük müharibədə şəhid olub. Qarabağ Region TV istinadla xəbər verir ki, ata 3000 manat civarında dəmirdən mağaza hazırlatdırıb və onun rayonun mal bazarı adlanan hissəsinə qoydurub. Lakin Prezident Administrasiyasının keçmiş əməkdaşı Tariyel Ağayevin adamları tərəfindən dəmir mağaza bazardan çıxarılıb. Qeyd edir ki, çıxarılarkən alt hissəsi zədələnib və aprel ayında əsən güclü külək nəticəsində xeyli ziyan görüb. Şəhid atası bununla bağlı aidiyyatı qurumlara müraciət etməsinə baxmayaraq heç bir nəticə görməyib. O, ölkə başçısı İlham Əliyev, birinci vitse-prezident Mehriban Əliyeva və aidiyyatı qurumlara müraciət edərək ona yardım edilməsini xahiş edir. Belə ki, bu aprel ayında, daha elə ki, aprel ayında, şey, apardım oraya bir kutka qoydu, mal bazarına. Mal bazarına kutka qoydu, ben o xəstəmdə əlaqədar mən getdim Bakıya. Sonra uşaqlar mağazaya gelədirək ki, bəs verə bilər. Qaqız putqanı götürübdür bazarın o məmurlar da deyək də, elə bir məsələ. Hə. Götürüb atıblar külə. Hə. O bərk küləkdə də aprel ayında axırda qalırsa. Hə. Bərk küləkdə də külək putqanı vəziyyətdən bərbad vəziyyətə saldı. Mən də neçə dəfə getdim, müraciət elədim bəyan adamlara. O dedi get falan kəsin yanına, bu dedi get. Kimin yanına? Kim dedi, ha, kimin yanına git? Getdim Adil, dedilər Adil müəllim baxdı. Tarıl ağayın qohumu. Bəli, avtobazarda bir şey deyək. Müdür. Hə. Müdürü. Getdim onun yanında, Allah ki, Bəkələ prezidenti qəbula gelib kimi olan. Ama o qəbula ben düşəm ben. Köməkçi de hələm sizə hörmətsiz deyilədi. Köməkçi de bana dedi ki, yaxşı, bir yoxdur əlaqə sağlayacağım, sizlər əlaqə sağlamadılar. Aha. Neçə dəfə gəldim, o vaxtı ilki deydi oran pazarın müdürü. Neçə dəfə gəldim, dedim, ay kim bəllim, bəs verə bilərəm. Ben 3000 manat verib, xərç boş tapıb, ben 3000 manat verib, tutqaz üzətdirmişəm. Kirlədilər, həftədə bir dəfə 5 manat aparım. O çörək pulda 160 manat mənə pensiya verir. 160 manat da daha ödəmirəm. Biz mənim bu siyyətim ödəmir. Hə, dedi yaxşı da anlatılma, Tariyeli müəllimdən əlaqə saxlayarıq. Heç bir əlaqəsi yoxdur. Çünkü 4 aydır başlı, 4-5 aydır bağlayacaq ancaq. O deyir get bura, bu deyir get bura. Heç kimdə mənim şikayətimə baxmır. Bir oğlum vardı, elə mi? Bəli, bir dənə oğlum var. O da şəhid oldu. O da ki, vətən yolunda getdi. Bu da vətənin bana qoyduğu hörmətdir. Ayıb olsun o məmurlara. Bir soracaq da onlar, bir görməsin övlətlər olmaz səcdə. Nədə bir forma giyərən olubdur, heç bir iş olmuşdur. Nə Tariyel olsun, nə İlkin olsun, nə Adil olsun, nə bütün qeyrisi olsun. 167 manatdan 167 manatdan. Mən qəpi-qəpi yığıb özümə putqan yatmışdım. 2000 manat getdim, mən borcu aldım. Ki belə fikirləşim, yarış həftədə ayda bir dəfə aparım, bir 10 manat, 20 manat qaytarar bu borcu. Müdürə kimi də mən utandım, pul aldım adamın üzrə baxmağa. Sağ olsun, bana hürmət eləyir, bir söz demir. Yeri olanda verəsək. İnsanlar da gəlir, bir mərfət olmalı axı. Değerli dostlar, söhbət şəhid atasının müraciətindən gedir, çağırışından gedir. O söhbət o atadan gedir ki, onun bir oğlu vardı. O da bak, sizlərin hər birinizin, hər birimizin uğrunda şəhid olubdu, canım fəda elibdi. O deyir sizə, şəhidlər başlarcımızdır, şəhid ailələr belə filan. O sən Allah, onu real göstərin, bəyənin, paylaşın, istimailəşsin. Qoy utansın o Bərdədəşi məmurlar, qoy utansın o Adili. O Tariyel ağaya baxsın, bir xəcalət çəksin ki, ayıbdır. Sizə vaxtlarınızı xahiş edirəm ki, mağprosum. Yani bana bir destek olasın. Daha kömür olasın. Sizə deyən ziyan ödənilsin. Mehriban xanıma da müraciət edirəm. Ki, ay prezidentimiz, baxın da görürsünüz, belə nətər deyim, Bərdən rayonunda belə məmurlar var. Hara gitsə deyir məmurlar, hara gitsə deyir tarihlidir. Hara çıxırsa, mal bazarı, maşın bazarı, avtomazdan, bazarlar hamısı, hamısı onun içindir. Bu adam maçı heyecim onu verir. Deməli, şəhid atası ama 25 kvadratlıq yer verilmir. 25 yok, 2 kvadrat. 2 kvadrat 4 mü putka? Ben 4 metre, 3 metre daha. 1 kvadrat neyse sot değilim.